Tovuz rayonunun Dondarquşçu, Yuxarı Öysüzlü və Hacalı kəndlərinin ərazisində mərminin düşməsi barədə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyə 3 siqnal daxil olub. Agentliyin xüsusi mobil çevik əməliyyat qrupu və Daxili İşlər Nazirliyinin Tovuz rayon polis şöbəsinin əməkdaşları dərhal həmin əraziyə göndəriliblər. 2 ev və həyət yanı və əkin sahəsinə baxış keçirilib. Ermənistan silahlı qüvvələri tərəfindən atılan 1 ədəd 100 mm-lik top mərmisi və partlamış top mərmilərinin qalıqları aşkar olunub. Götürülərək agentliyin mərkəzi məhv etmə ərazisinə daşınıb. Tapıntıların ətrafında 430 kvadrat metr əraziyə yer üstü, 37 kvadrat metr əraziyə isə yeraltı baxış keçirilib. Əlavə təhlükəli əşya və qurğu aşkarlanmayıb.